Qubadlı Naskandırlar. Dondarlı. Dondarlı kəndi. Dondarlı. Qubadlı rayonunun Dondarlı kəndidir. Qubadlıda erməni separatçılarının işğalından azad olunan məsciddə təmir bərpa işləri gedir. İbadət ocağını torpaqlarımızı erməni işğalından azad etmiş əskərlərimiz bərpa edir. Əskərlərimizin sözlərinə görə Qubadlı erməni işğalı altında olan zaman ermənilər bu məsciddən heyvan saxlamaq üçün istifadə ediblər. Qubadlı Naskandırlar. Dondarlı kəndi. Dondarlı. Qubadlı rayonunun Dondarlı kəndidir. Əhlibeyt Əliyevin salamının altında olan məsciddir. Şərəfsizlər gəlirlər burada heyvan saxlayırlar. Allah bütün əskərlərimizin canı sağ eləsin. Hamısı bax işləyirlər, zəhmət çəkirlər ki, məscidimizi təmizləyək inşallah. Allah bu əskərlərin nə arzusu var, nə istəyi var. Allah salam verir bu məscidin hörmətinə. İnşallah bu əskərlərin arzularını yerinə gətirir. Amin. Qardaşımız da seçə bilər. Bak kardeşimizin biri budur. Ağdaşlandı. Allah köməkləri olsun. Burada da bir hikmət var müəllim. Özünüz de yaxşı bilirsiniz. Aha. Bir Allah evin, Allah iman gətirmiş şəxslər abadı. Bəli, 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 bəli. Şükür Allah'a ki, bu fürsət verildi. Mən Kəbəlayı qardaşlarımla, əsgər qardaşlarımla. Şükür Allah'a xoşbəxtliyi bizə nəsib edir. Amin. Allah'a şükür. Allah'a şükür. Allah'a şükür. Allah köməksin.